Salam izləyicilər. Bu gün 25 gün, 25 sınaqlayımız, artıq ikinci gündür. İlk yarı başda birinci sualdan görə söhbətlə gedir. Baxın bizə yazılıb ki, 2048 simvollu mətn. Baxın simvolları ifadadan söhbət gedir. 2048 dənə simvol olan bir mətnindən söhbət gedir. 2048 simvol varsa, demək ki, bizə yazılır ki, hər səhifə 16 səhifədən ibarətdir. Səhifə, sətir, simvol nəzərimiz var idi, da volumumuz var idi. Gördüyünüz kimi 2^4 səhifədir. Hər səhifədə 8 sətir var. Demək, ki, hər səhifədə, hər səhifədə 10 simvolun sayını bilməkdir. Bunu x ilə işarə edək. Və bərabərdir ümumi həcmə. Həcm də bərabərdir 2048-ə, yəni 2^11-ə. Buradan x-i tapsaq, 2^7-ni x-a vurmuşam, 2^11 alınır. x təyəcək 2^4, yəni 16. Burada bizə desək ki, hər simvol yaddaşda neçə bit yer tutur və s. ayırə, o zaman 64 kilobaytdan istifadə edəyərdik. Hazırki vəziyyətdə buna ehtiyac yoxdur. Keçək ikinci suala. Vebsaytin domen ünvanında aşağıdakılardan hansı hərbi müəssisələri göstərir? Gördüyünüz kimi burada 5 dənə domen verilib. Mil military deməkdir, hərbi müəssisələr. Bizim cavabımız budur. 2 con commercial kommersiya təşkilatları, org organization. Bu qeyri-kommersiya təşkilatları hesab olunur. Network şəbəkə agentlikləri, education da təhsil müəssisələri deməkdir. Gecə 3-cü suala. Qabiliyyət ölçüləri və məhsudarlığına görə kompüterlər hansı siniflərə bölünür? Burada demək 5 sinfə bölünür. Mikrokompüterlər, mini kompüterlər, orta, böyük və çox böyük və hətta super kompüterlər. Bizim şərtlərimizə uyğun burda 1, 3 və 4-cüdür. Yəni E variantı. Digər forması dostu kompüterlər, jep, portativ kompüterlər bunlar fərdi kompüterlərin növləri hesab olunur. Maytorlar kompüterə hansı port vasitəsilə qoşula bilər? Bax bu suala. Burada doğru cavab olacaq C variantı VGA-dan söhbət gedir. PS2 maus və klaviatura qoşmaq üçündür. USB ardıcıl port hesab olunur. Burada D variantında verilən cavab. Bu, demək, USB portları görə daha sürətli bir port hesab olunur. Əsasən rəqəmsal fotokameraların qoşulması üçün istifadə olunur. Və növbəti E variantımız bu LPT-dir. LPT isə LPT line printer terminal. Paralel port gedir. Bu isə printer və skanerin qoşulmasını təmin edir. Davam eləyək 55-ci sualla. Burada bizə müəyyən bir sxemlər verilib, uyğunluq sualdır. Dövrə alqoritminin növlərinə uyğunluğu istəyir. Birinciyə baxsaq, daha doğrusu ön şərtli deyir. Ön şərtli isə baxın, dövrə alqoritm deyir. Bax bir dənə variantlara dövrə alqoritmi deyir. E, biz görürük ki, E variantı ümumiyyətlə dövrə alqoritmi deyil. Dövrə alqoritmi deyil. Yəni bir dənə şərt bloku verib, hə tərəfi var, yox tərəfi var. Yəni tam formada budaqlanmadır. Bu variant getdi. Sonra baxırıq A variantına. Bunun atama formala budaqlanmadır. Şərt bloku var. Hə tərəfində məiyyət var, yoxda isə heç bir məiyyət verilmir. Bu natamam budaqlanmadır. Yəni 3 dənə seçimimizi 3 dənəyə yığmalıyıq. Ən şərtli dövrdə demişdik ki, şərt bloku öndə olur və hesab bloku sonra olur. Gördünüz ki, bu ön şərtlidir. Son şərtli blokda əksinədir. Şərt bloku sonda olur, hesab bloku əvvəldə olur. Modifikasiyalı dövrdə isə altıbucaqdan istifadə olunur. Doğru cavab oldu bu formada. 1B, 2C, 3D. Varmı yəbəcəbınız? D variantında var. 5-ci sualımızın cavabı oldu D variantı. Keçək 6-cı suala. 6-cı sual alqoritmla bağlı bir sualdır. Nə deyir burada bizə? Misal biraz böyükdür. Qoy görüm ekrana biraz kiçildim. Demək, məsələ nədir? A-nın qiymətini bizə 5 verib, B-nin qiymətini 7 verib. A 5-dir, B 7-dir. Gəli görək yoxlayaq, A 0-dan böyükdürmü? Bəli, böyükdür. B 3-dən kiçikdirmi? 7 3-dən kiçikdirmi? Demək, yox, yox cavabını aldıq. Bu halda C-ni hesab eləyirik. C = 2 vurulsun A-ya, yəni 2 * 5 = 10 + 5 = 17. Sonra hazır B = B - 2, yəni B-nin qiyməti oldu 5. Yenidən qayıtdı əvvələ. B 3-dən 5 3-dən kiçikdirmi? Yəni yox cavabını aldıq. C = 2 vur A, yəni 2 * 5 = 10 üstə gəlsin 5, elə də 15. B-dən 2 çıxanda elə də 3. Yenidən qayıtdı evvelə 3 3-dən kiçik bərabərdimi? Bu dəfə bərabərliyi olduqsun hə cavabını alırıq. Və gəldik bu hissəyə. Yazır C bərabərdir C üstə gəl, yəni 15 üstə gəl A vur B. 15 üstə gəl 5 vur 3. Belə də 30. A-dan 3 çıxanda elə də 2. Qayıtdı gəldi əvvələ. Baxın, burdan çıxdı, gəldi bu hissəyə. Burda soruşur 2 0-dan böyükdümü? Böyükdür. B 3-dən kiçikdimi? 3 3-dən kiçikdimi? 3-dən daha kiçik bərabərdimi? Yəni hə cavabını aldıq. Gəldik bu hissəyə. C = C + 30 + A * B. Belədir 30 + 2 * 3, yəni 36. A-dan 3 çıxanda elədir -1. Bir daha qayıtdıq əvvələ. -1 0-dan böyükdümü? Yox, cavabını alır və gedirik yekunə. Burda isə bizə deyir C-ni çap elə. Gördüyünüz kimi cavab alacaq 36. Davam eləyək növbəti sualla. 7-ci sual PowerPoint proqramının təyinatı nədir? Rahat bir sualdır. PowerPoint təqdimatlarla işləməyə imkan verən bir proqramdır. Yəni bu sualda Word-ün təyinatı nədir? Mətnlərlə iş olar. Və hətta kompleks mətn sənədləri ilə iş, belə bir variantlar da ola bilər. Excel cədvəllərlə iş, diaqramlarla iş və sair kimi cavab götürə bilərik. Sxemdə C diskinin yarax strukturu verilib. P2 baş faylının tam adını müəyyən edin. Tam ad bilirik ki, diskin adından başlayır və genişlənmədə bitirir. İlk yara P2 baş faylını tapaq. Gördüyünüz kimi bu hissələdir. Ən yaxşısı yuxarıdan bura gəlməyəvərsən, burdan yuxarıdan gəlin. Baxın, C:\PROG, PROG-dan gəlirik Ivanov, Ivanov-dan gəlirik C diskininə. Demek ki P2 bas faalinin tam adı S, İmanov, Krog ve P2 bas olar. Doğru cevap Y variantı. Yani buna tam ad da diyebilirdi, tam yolda diyebilirdi. Doğru cevap oldu. Abi, bir saniye. Ha, ben burada diski götürmem şu an. S variantı cevap. S, İmanov, Krog, P2 bas. Yani burada sadece İmanov yazdı. Fikir vermedim. Diskinde de olmalıdı. 39-cu sual. Yerarxik verilənlər bazasına nümunə kimi göstərmək olar. Yerarxik verilənlər bazası ağacvari verilənlər bazası deməkdir. Ağacvari verilənlər bazasına da göstərmək olar diskdə saxlanan faylları. Çünki diskdə fayllar, məsəl üçün yuxarıda kompüter qovluğu olur, içərisində A, B, C diskləri vəsait olur. Sonra diskin içərisində müəyyən qovluqlar olur və s. Bu formada bir gözdən söhbət gedir. 60-cı sual. Windows Sonoma əməliyyat sistemində copy və cut əmrlərinin aktiv olması üçün nə etmək lazımdır? Aydın məsələdir ki, siz nəyisə copy və ya cut etmək istəyirsiniz, yəni köçürmək və ya yer dəyişmək əməliyyatı üçün əvvəlcə həmin faylları seçmək lazımdır. Biz heç bir faylı seçmiriksə, yəni nəyi copy eləyəcəyi məsələ bundan ibarətdir. Demək ki, hər hansı obyekt əvvəlcə seçilməlidir. Doğru cavab olacaq B variantı. 61-ci sualındı va milliyə. Word proqramında hansı əməliyyatı undo ilə geri qaytarma olmaz? Hə, baxın burada 4 dənəsini geri qaytara bilirik. Bir dənə miqyası geri qaytarma mümkün deyil. Baxın, mən gəldim, əvvəlcə belə bir şey edək. Bura hər hansı 3 dənə A hərfi yazıram və miqyasını böyüdürəm. Gördünüzsünüzmü? Mənim bir miqyasım var də. Və indi undo əməliyyatını vururam. Undo bu A hərflərini geri qaytardı. Yəni miqyasa təsir eləmədi. Əslində sonuncu əməiyatı qaytarmalı idi. Sonuncu əməiyat miqyaslı idi. Gördüyünüz kimi ona təsir eləmədi. Miqyas dəyişiminə geri qaytarmır. 62-ci sual: Review aktında söylənən fikirlərdən hansı doğrudur? Burada yazır ki, sənəddə orfoqrafik, qrammatik səhvləri yoxlayıb aradan qaldırılmasını təmin edir. Həqiqətən də belə bir seçim şey var. Spelling and Grammar bölməsindən bu əməiyətləri həyata keçirə bilərik. Mənim qrammatik qaydaları yoxlayır. Və ya da yoxlamaq üçün əməliyyatlar menyu hissəsində seçimlərimiz var. Biz gəlib hansı dil əsasını yoxlamasını təyin edə bilərik. Abzasın birinci simvolunun döyülüb bir neçə sətir boyu yazılması bu drop cap əmri vasitəsilə həyata keçirilir insert-də də. Sətirlərin nömrələnməsini və işarələnməsini təmin edir. Bu yerləşir layout tabında. Line numbers əmridir. Açılmış sənədlərin hamısını ekranda göstərir müqayisə etmək Hamısını ekranda göstərirəm müqayisə etmək. Və burada həm Arrange All formasını yanaşa bilərik View tabının Windows tabının qrupundan. Həm də ki müqayisə söhbətinə görə Review tabındakı Compare əmrində götürə bilərik. Burada da 2 sənədi açıb onları müqayisə etmə imkanı verir. Yəni bu variant biraz hansısa tabına konkret aid etmək biraz çətin olur. Mündəricətin yaradılmasını həyata keçirmək olar. Bunu da reference lent tabından həyata keçirə bilərsiz. Bir məsələni də deyim. Soruşsa ki, mündəricə hansı lent tabından yaradılır? Burada reference götürürük. Amma hansı lent tablarından yaradılır desə, burada home-dakı home-u da götürə bilərik, home və reference. O da nəyə görə bura götürürük? Home lent tabına baxsa, burada demək stillər var. Style, heading 1, heading 2 və sair ən yəni, heading bir fəsildir, heading ki, bir alt bölməldir və sər formasında qəbul olduğu üçün home tabında götürə bilərik. Davam edək 63-cü sualla. Nə yazır burada? Əməliyyat sistemlərinin funksiyalarına aiddir. Həqiqətən də istifadəçi kompüterinin interfeysinin yaradılması təbii ki, yaradır. Əsas işlərindən bir elə budur. Mürəkkəb informasiya sistemlərini yaratmaq. Yaratmaq işinə proqramlaşdırma dilləri, instrumental vasitələr baxır. Əməliyyat sistemləri nə isə yaradır? Tətbiqi proqramların yüklənməsi və yerinə yetirilməsinə nəzarət. Doğru variantdır. Tətbiqi proqramların tərifində demişdik ki, tətbiqi proqramlar demək əməliyyat sisteminin idarəsi altında işləyir. Yəni gedəm-tün əməliyyatlar da əməliyyat sisteminin içərisində nəzarət altında gedir. Mürəkkəb informasiyaların vizuallaşdırılması, tədqiq, demək tədqiqi yayılması, bu Microsoft video proqramı və idi, əməliyyat sisteminin vəzifəsi deyil. Proqram mətnlərinin maşın koduna çevrilmək, bunun üçün translaktorlardan istifadə olunur. Və tətbiqi proqramlaşdırma işləməsi üçün informasiya mühitinin təşkil olunması, buna bir az əvvəl də dedim, var. Doğru cavab oldu A variantı. Davam edək 64-cü suala. Rehears timings düyməsinin təyinatı nədir? Bu təsadüfən dünənki sınağımızda da var idi. Rehears timings, demək vaxt təyin etmək üçündür. Slaydı qoşuruq. Slaydın üzərində hər dəfə obyektlər animasiyaya getdikcə onlarda bir vaxt təyin oluna bilər. Yəni D variantı. SQL nədir? SQL sözü Structured Query Language-dir. Sorğuların strukturlaşmış dili. Burda B variantı olacaq. Deməli SQL instrumental vasitələrə aiddir, proqramlaşdırma dili deyil, sorğu dilidir. Bunu diqqətdə saxlağ. SQL çox zaman verilənlər bazasından qarışıq salınır. MySQL desə, MS SQL desə verilənlər bazası götürə bilərik. Amma sırf SQLdirsə bu instrumental vasitələrə aid olur. Davam edək 66-cı sualdan. Say sistemlərinə aid doğru olmayan fikirləri istəyir. Yazır ki, mövqeli say sistemlərində ədədin təsvirindəki rəqəmlər durduğu nöqtədən asılı deyil. Əslində yalan deyir. Mövqeli say sistemlərində aslıdır, mövqesizdə aslı deyil. Demə 16lıq sayı sistemində rəqəmlərin müxtəlif olan ən kiçik üç rəqəmlər ABCdir. Əslində 1, 0 və 2-dir. Çünki ən kiçikdir. Ən kiçikdirsə 0-la başlamanın mənası olmaz. Ona görə 1-lə başlayıram. İkinci mövqeyə 0 yazmalıyam, sonra da 2 yazmalıyam. Çünki rəqəmlər müxtəlifdir. İkinci də səhvdir. Mövqelə sayı sisteminin simvolları doğrudur. Roma sayı sisteminin simvolları. Bu düzdür. Yəni 3 olmasın cavabda. Bir və iki olsun. Hərəkəti E variantı doğru gəlir. İkili sayı sistemi təhsil olmuş bu ədəd yaddaşda 6 bayt yer tutur. Yalandır. İkili sayı sisteminə iki simvol ayrılıq baxın baxsaq, hər simvol 1 bitə bərabərdir. Burada da gördüyünüz kimi 6 rəqəm varsa, o yəcə 6 bit. Yəni cavabımız həqiqətən də 1 2 4-dür. Yanlış olanlar. 39 ədədinin ikili sayı sistem yazılışına 1-lərin sayı 4-ə bərabərdir. Və 39-u mən yazaram 32, çünki 2-nin Yəni 39 2-nin qüvvəti deyil. 39-dan əvvəlki qüvvət 32-dir. Və burada qaldı 7. 7 də bərabərdir 4-ün 2-nin və 1-in cəminə. Gördüyünüz kimi cəmdə 2-nin 5-ci qüvvəti, 2-nin qüvvəti, 1-ci və 0-cı qüvvəti var. Yəni 4 dənə 1 həqiqətən də var. Bu təklifdə doğrudur. Doğru cavab 1 2 4 y variantı. Növbəti suala baxırıq. 67-ci sual. Excel Demək, 2010-da mütləq ünvanı nisbi mana çevirmək üçün hansından istifadə olunur? Bu F4 düyməsidir. Düstur yazılır. Əgər hər hansı ünvanın, hər hansı xananın dəyişməsini istəmirsinizsə, düstur yazılan zaman F4 düyməsini basırsınız. Hansı xananın üzərindəsizsə, həmin xananı mütləq olaraq çevirir. Davam edək 68-ci sualla. Kompüter şəbəkəsində eyni səviyyəli kompüterləri birləşdirən qurğu necə adlanır? Əslində burada bridgedir körpüdür. Hansı körpü eyni səviyyəli 2 dənə mövqeni birləşdirir də. Bu mantiqla dola bilərsiz. Ayıq da burada digər anlayışları da göstərmişəm. Məsələn, marşrutlaşdırıcı var idi orada. Marşrutlaşdırıcıda nəyə fikir verirsiz? Paketləri bir şəbəkədən digərinə göndərir və ya həm müxtəlif topologiyalı və protokollu şəbəkələri birləşdirə bilər. Çevirici var, switch var. Switchə ağıllı qurğu deyirlər. Çünki lazım olan demək paketləri lazım olan məkanlara doğru yönəldə bilər. Switch qurusu var. Switch qurusuna ha doğru switch buradakı dəvət düşüb. Ethernet şəbəkəsi var, Ethernet şəbəkəsi. Burda demək, şin topologiyasından istifadə olunur. Bunlara diqqət yetirirsiniz. E, davam eləyək növbəti hissə ilə. Hananın iki dəyərdən birini almasını hansı ətabından təmin edə bilərik? Excel proqramına aid olan bir sualdır. Gə baxaq görək necə həyata keçirəyik bunu. Baxaq görək necə həyata keçirəyik bunu. Baxın, iki dəyərdən birini almasını istəyirik də. Burda belə bir şeyəcəyik. İlk olaraq Baxın, xana olsun. Məsələn, A sütunundakı, tutaq ki, xanalara hər hansı iki dəyərdən birini vermək istəyirik. Məsəl üçün, burada yazmışam iki dənə dəyər. Bu iki dəyərdən biri məsəl üçün ə, iş təcrübəsi var, digərində isə yoxdur yazmışam. Bir dəqiqə. Birinə var yazırıq, birinə yazırıq yoxdur. Və gəlirik bura. Həmin o 2 sətsunun birini vermək üçün data validation tabına gələrik. Data validation. Onunə gələrik. Data validation əmrini burada tapaq. Gördüyünüz kimi data validation əmri burada yerləşir və burada gələrik biz buradan deyirik ki list siyahı formatına gəlsin də və source hissəsində görürük ki, C1 və C2 xanasına müraciət edələr. OK vurduğumuz anda, baxın bu xanalara gəlirəm. Ya var yazısı düşür ya da yoxdur yazısı. Gördünüz ki, bu xanalarda hər dəfə sağ tərəfdə bir işarə çıxır və buradan istifadə edib müəyyən seçimlərdən istifadə edə bilərik. Doğru cavab, gördünüz kimi acaq data lentdə bu C variantı. 70-ci sual, PowerPoint 2010-da vəziyyət çətirində nələr əks olunmur? Vəziyyət çətirində əks olunmur mən sözlərin sayı. Slaydların sayı əks olunur. Gəl bir dənə PowerPoint açaq. Açaq bir dənə PowerPoint proqramı. Görürsüz ki, PowerPoint-də bir dəqiqə PowerPointimiz var daha ki, burada hər hansı bir dizayn də verək. Vəziyyət səhifə aşağı hissədə. Variantlarda bizə nələr deyilmişdi? Demək, slaydların sayı əksi olunur. Gördüyünüz kimi var. Sonra, demək, cari slaydın nömrəsi var. Gördünüz ki, 3 of 6 yazır, var bu. Slaytdakı sözlərin sayı göstərilmir. Gördünüz ki, heç bir yerdə yoxdur. Növbəti nədir? Cari slaytta istifadə olunan temanın adı, mövzunun adı. Və məsəl üçün gəldik bu öyrəninə burduruq. Gördünüz kimi bu hissədə göstərildi. Və hələ də başqa birini seçirəm. Gördünüz, avtomatik dəyişdi. Növbəti bir hissəyə baxırıq. Cari slaytta istifadə olunan klaviatura dili, bu da təbii ki, var. Aşağı hissədə gördünüz kimi hansı dil əsasən yaxlama aparılırsa, o dildə bizə göstərilir. 71-ci sual davam edir. Windows on əməliyyat sistemində hansı xidməti proqramlar var? Xidməti proqramlar disk və fayl sisteminə xidmət edən proqramlardır. Burda diqqətlə baxsaq, Disk Clean Up proqramı xidməti proqramdır. System Information xidmətidir, Resource Monitor xidməti, Task Scheduler xidməti proqramdır. Aero Peek Aero funksiyadır, xidməti deyil. Microsoft Paint tətbiqi proqramdır, şəkillərlə işləmək üçündür. Word də həmçinin tətbiqi proqram hesab olunur. Mətnlərlə işləməyə imkan verir. Ha, deməli kitabımızda da bu hissənin izahı var. Windows bölməsinin axırlarında da. Görürsüz Windows Administrative Tools, inzibati alətlər, xidməti proqramlar hissəsində bunlar verilir. Disk Cleanup, Defragmenter, System Configuration, System Information, Resource Monitor və Task Scheduler proqramları var. Davam edək növbəti sualımızdan, 72-ci sualdan. Demə 71-in cavabı oldu 1 4 5 və 7. 72-ci suala baxaq. Demək, sorğu nəticəsində hansı yazılar ekrana çıxarlar? İlk öhdə yazır ki, xarici ilə 15-dən böyük bərabər. 15-dən böyük bərabər 2 4 6 və 9-dur. Ümid edirəm ki, burada səhv yol vermədim. 2 4 6 9. Növbəti hissədə yazır or, "İnformatika 15-dən böyüklər." 15-dən böyük deyir, a, böyük bərabər demiş. 15-dən böyüklər 7-dir, bir dənə də 7-dir. Həlləc 2, 4, 6, 7, 9. 1 2 or birləşdirmək üçündür. Sonra yazırıq end. Yazır ki, məntiq 30-dan kiçiklər. Oke, məntiq 30-dan kiçiklər hansılardı? 2-dir. Sonra 8-dir, 9-dur, 10-dur. Amma qarşısında not dediyi üçün 2, 8, 9, 10 atıram. Ötürəcəm 1, 3, 4, 5, 6, 7. 1 2 3 4 5 6 7. İndi nəyə baxırıq? Kəsişmə deyir. 1-ci ilə 2-ci ilə kəsişməsi deyəndə 2 yoxdur, 4 var, 6 hər ikisində var, 7 hər ikisində var. Doğru cavab oldu 4 6 7. Hansı yazdılar ekrana çıxarlar? 4 6 7-ci yazdılar ekrana çıxardılar. 72-ci sualda olacaq 4 6 7. Cavablar səhifə vermişdir yəni sən orada. 73-cü sual. Cədvəl fraqmentinə əsasən C5 xanasının nəticəsini tapın. C5 xanasına baxaq. İlk o ara C5 xansı mənə deyir ki, average C1 C4-ü tap. Baxaq. If A1 2 4. A1 xanasına 5 yazılıb. Yadda saxlayırıq ki, if funksiyası birinci isə şərti göstərir, ikinci isə true, üçüncü isə false olan dəyəri göstərir. A1 hissəsində sadəcə 5 yazılıbsa 0 olmaq false, 0-dan başqa istənin tam ədəd true deməkdir. 5 turu deməkdir. Demək ki, burada 2 cavab ekranı çıxar. Ümid edirəm aydın oldu. 1-ci şərt hissəsində 0 yazırsa bu false-dur. 0-dan başqa istənilən tam ədəd turu deməkdir. 5 turu deməkdir. Turu da 1-ci səhnə ekranı çıxardır, 2-nin ekranı çıxardı. Len A4, A4 xanasındakı informasiyanın uzunluğu. Bu 6 simvoldu. Ekranı çıxdı 6. Sum A1 B5. Və bu hissənin cəmi ədəd olanları cəmlə də təbii ki. Burada var 5, 4, 6, ədəd 15, 17, bu da 5, 22. Product B1 B4 bunların hasilidir. Burada da 2 və 5 iki dənə ədəd var. Yəni qoşa dənə də elə saymayacaq. Average C1 C4 də bunların cəmi bölünsün sayə. Bu da eləcək 40 bölünsün 4, yəni 10 cavabı alınır. Doğru cavab 10-dur. 74-cü sual. Baxaq burda nə deyib bizə. 20 səhifəli sənəd aşağıdakı şərtlərə차p edilir. 14-cü çap vərəqində hansı nömrəli səhifə çap olunur? Demək, çap olunan səhifələr 1, 5, sonra 10-dan 20-yə kimidir. 12, 13, 14, 15, 16, 17, 18, 19 və 20-ci səhifə. Bizə nə deyir? Uncollated formatda çap olunur. Uncollated və 2 kopiya. O deməkdir ki, baxın, görə bunu fərqli göstərək. 1-ci və 2-ci çap vərəqində 1-ci səhifə çap olunur. 3-cü 4-cü çap vərəqində 5-ci. 5-6-cı çap vərəqində bu, 7-8-də bu, 9-10-da bu vərəq 11-12-də 13-cü vərəq çap olunur. 13 və 14-cü vərəqdə isə 14-cü vərəq çap olunacaq. Doğru cavab olacaq 14. Ancollet də dediyinə görə, kopiya sayı qədər hər səhifədən çıxartdı. Davam edək sonuncu 75-ci sualdan. RGB təsvirdə demək yaddaşda 72 kilobayt yer alır. RGB-də bir piksel 3 bayt yer tutur. Heç bir şey deməsə, yəni high color, true color və s. deməsə, 3 bayt götürürük. 3 bayt və bərabər 72 kilobayt eləyib. 72 bu tərəf baytlansa buranı da bayta gətirək. Yəni 1024-ə vuraq. İndi baxırıq hər tərəf 3-ə ixtisar edəyək. X bərabərdir 24 vurulsun 1024 sayda piksel var. Var mı bəbə bir cavab? 1-ci ödəyirəm şərti. Ha, vaxt 24 vur 1024-ü biz yaza bilərik 3 vurulsun 8, yəni bunu parçaladı, vurulsun 1024. Bu da nə deməkdir? Vurusun, 3 vurulsun 2 üstü 3 vur 2 üstü 10. Yəni 3 vur 2 üstü 13. Və baxaq ikinciyə. Baxın burada 256 vur 512 yazılıb. Gə belə edək. Bunu yaza 3 vurulsun 2 üstü 3 və 2 üstü 10, yəni 3 vur 2 üstü 10 3. İkinciyə baxıram ki, 2 üstü 8 və 2 üstü 9 deyəcək 2 üstü 17. -di. Yəni bizə lazım alınacaq deyil. 3-cü hissədə 8 vur 3072-ni yazaram 8 vurulsun 3072 bu formada. 8 2 üstü 3-dür. 3072 də 1024 vurulsun 3 deməkdir. Gördünüz kimi 3 vurulsun 2 üstü 10 alındı. 3 doğrudur. 4-cüyə baxsaq 128 yazarıq 2 üstü 7 kimi. 48-i də yazaram 16 vur 3 kimi. O da 2 üstü 11 vur 3. Doğru deyil. 5-inci 192 vur 128. 192-ni yazaq 64 vur 3. Bunu da yazaq 2 üstü 7 kimi. Görürsüz 3 vur 2 üstü 11 alındı. Doğrudur. 32 vur 2048 də 6-cıda 2 üstü 5 2 üstü 11 deməkdir. Eləcə 2 üstü 16. Bu da bizə lazım olan cavab deyil doğru cavab alacaq 1 3 5 Bu qədər izah. Əgər hər hansı sualınız olarsa, videonun altında paylaşa bilərsiniz suallarınızı. Yeni sınaq paylaşıram səbəq üçün. Həmin sınağın da cavablarını və video izahını sizinlə paylaşacağam. Doğru hərdinizə